Hər vaxtınız xeyirli uğurlu olsun, əziz izləyicilərim. Bugünkü çəkiliş vlog videom yenə də sizlər üçün istədim ki, istirahət vlogu olsun. Bu dəfə səyahətimiz haradır? Bu dəfə Azərbaycanımızın gəzməli görməli yerlərindən olan Hacıkənd, Göygöl və Toğanalı istiqamətinə doğru gedirik. Və inandırım ki, sizi bu gəzməli, görməli yerlərimizə hər bölgədən insanlar gəlir istirahət etmək üçün və inanın ki, havası belə çox gözəl, çox möhtəşəm, çox sərindir. Və biz artıq gəldik, çatdıq Göygöl rayonunun Toğanalı kəndinə doğru və həmin bu kəndin içərisində Cənnət Məkan deyilən gözəl bir ailəvi istirahət mərkəzi vardır. Həmin istirahət mərkəzindən sizlər üçün çəkiliş etdim. Baxın, necə gözəl, necə möhtəşəm bir yerdir və ərazisi çox böyükdür. Hələ ki, bir hissəsini sizlər üçün çəkirəm. Tam dağların qoynunda yerləşir, sərin havası, gözəl, möhtəşəm. Və onu qeyd edim ki, ailəvi kotejlər belə mövcuddur burada gecələmək üçün. Kotejlərin qiyməti 120 manatdan başlayır, 400 manata qədər davam edir və kotejlərdən sizlər üçün görün. Çox gözəl, çox möhtəşəmdir həqiqətən. Və bu da mənəm. Burada belə bir gözəl mənzərə ilə qarşılaşdım. İstədim ki, sizlər üçün də paylaşım. Baxın, necə gözəldir. Amma inanın ki, su çox soyuq idi. Bu isə istirahət mərkəzinin bir hissəsidir, sizinlə paylaşıram. Dediyim ki, mərasi çox böyük olduğuna görə tam olaraq çəkiliş eləyə bilmədim. Görün, necə gözəl, maraqlı bir yerdir. Suyun üzərində besitkalar yerləşir. Və həmin suyun içərisində də rəngli-rəngli balıqlar mövcuddur və bu istiqamətdə uşaqlar üçün əyləncələr belə var, canlı musiqi belə gedir. Həqiqətən çox möhtəşəmdir, çox gözəldir. Siz də gəlib istirahət edə bilərsiniz, özünüz gəlib görə bilərsiniz. İnandırım ki, sizi inanın ki, yalan demirəm, həqiqətən çox möhtəşəm yerdir. Və biz artıq qayıdırıq, hara qayıdırıq? Hacıkəndə dedik, gedək bir kətə yeyək. Bu da kətəni bişirən gözəl pamuk əlli nənələrimiz. Baxın, necə gözəl kətə bişirirlər. Həqiqətən Hacıkəndə gələsiz, buranın kətəsini yeməmiş, buradan qayıdasız. Elə bir şey yoxdur. Baxın, bu da kətə. Görün, necə gözəldir. Gəlin, siz də yeyin.